Salam əzizlərim. Mən sizə bu gün bax bu botoxu əvəz edən krem barədə danışacağam. Artikul 3071 və 3070. İndi onların fərqində biz birlikdə danışarıq. Deməli bax bu gözəl bir krem. Botoxa əvəz edir. Hər kəs bilir ki, bu iynədir, xeyr, bu iynə deyil. Baxın, bax belə bir krem şəklindədir. Və biz bunu belə bir yerlərə vururuq ki, hər də sırf bizim qırışlarımız var, yaşın yəni, halında, yaşın da göz ətrafımda və bax burada hər də ki qırışlarımız var və harda bizim naratı yüzə bax ora çəkirik. E, çox gözəl kremdə artıq 10 gündür istifadə eləyirəm və nəticə göz qabağımdadır. Doğrudan da özüm özümü hiss edirəm ki, mənim dərim həqiqətən də canlanıb, həqiqətən. Və necə istifadə edirik? E, Tərkibi 10 qram olduğu üçün biz bütün üzə yoxmuruq. Bunu sıx harda bizim qırışlar Deməli, biz kremi bax az az hissə ilə, bax belə lazım olan yerə vururuq az bir hissəni və burdan bax belə bir yerlərə çəkirik. Harda ki biz istəyiriksə, mənim şəxsim burada qırıqlarım yoxdur deyim, mən bura çəkmirəm. Krem sırf bura yaxırıq. Səhər və axşam. Bax, belə istifadə qaydası budur yəni sıf harvest yeri ki bizim qarışlarımız olsun. Biz ora gətiririk. Demək. Yəni çox adam deyir ki, mən aldım və tez bir ki, yox. E, sıf hara bizə lazımdırsa, biz ora yaxırıq və bu proseduru 30 gün ərzində edəndən sonra biz artıq onun nəticəsini görəcəyik. İndi baxın, mən bu krem barədə danışmaq istəyirəm ki, bir var ki, siz gedəsiz salona botox ilə əltirəsiz, ön qədər pul verəsiz. Bir də var ki, ev şəraitində Deməli bu krem nə edir? Dərinin qırıqlarını doldurur və hamarladır. İntensiv təmləndirir, tonus verir və elastikliyini geri qaytarır. Yəni burada tərkibini istəyirəm danışım. Tərkibi